Azərbaycanda məktəblilərin qış tətili günləri açıqlanıb. Təhsil Nazirliyindən APA-ya verilən məlumata görə, ümumtəhsil məktəbinin nümunəvi nizamnaməsinə əsasən, məktəblilərin qış tətili 27-31 yanvar tarixlərini əhatə edəcək. Qeyd edək ki, dərs il ərzində aşağıdakı tətillər müəyyən edilib. 5 gün payız tətili 16-20 noyabr, 5 gün qış tətili 27-31 yanvar, ibtidai siniflər üçün 5 günlük 1-5 may tarixində əlavə yaz tətili. Qeyd edək ki, ümumtəhsil müəssisələrində dərslər sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatır. Tədris ilinin birinci yarım ili 15 sentyabr 26 yanvar, ikinci yarım ili isə 1 fevral 14 iyun tarixlərini əhatə edir.